Perfekt. Oh, und was sind's? Salam dostlar, hoş gördük hər birinizi. Bugünlərim ananas qışa hazırlanmasını göstərəcək sizə. Bir də ki, videomuzu diqqətlə sona kimi izləyin ki, bu videoda uduş var, 100 manat da uduşdur. Hansısa bir hissəsində Samir sizə başa salacaq. İndi isə keçik hazırlanmasına. Belə ananasları çıxartdıqdan sonra bankalara yığırıq. Hər 800 qramlıq bankaya 6 qaşıq şəkər əlavə edirik. Ananasın öz suyundan hərəsinə biraz 4 hissəyə böldük. Şəkərini əlavə etdikdən sonra qaynamış su tökür üzərinə. İstisə ağızlarını möhkəm bağlayırıq. Salam dəyərli dostlar, hər kəs xoş gördük. Bayaq günə qeyd elədiyi kimi bu oyunda uduş var 100 manat dəyərində. Hətta bu 100 manat 200 manat da ola bilər, 300 manat da ola bilər. Bu nəyə bağlıdır? Və oyun nədən ibarətdir?
bu videonu çoxlu rəy yazırsınız. Bir nəfər 10 dənə rəy yaza bilər, 5 dənə rəy yaza bilər. Hamı like edir. Çünki bu video 1 milyona çatmalıdır ki, o 100 manat artıq buluşa girsin. Deyək ki, bu video 5 gün ərzində, bak belə deyək, 1 həftə ərzində, mən 1 həftə deyirəm. 1 həftə ərzində 1 milyon baxış topladı və siz də ora rəy yazıbsınız və artıq biz baxacaq ki, 1 milyon artıq orada baxış var, biz uduşa start verəcəyik. 1 milyon toplansa, biz sabahı artıq canlı yayıma çıxacaq, ictimai bölməsində göstərəcəyik ki, artıq bir video 1 milyon olub, uduşa başlayırıq, canlı yayım olacaq axşam, həmən canlı yayımda yəni ki, bilirsiniz, köhnə izləyicilərimiz bilirlər, gözü bağlı şəkildə telefonda bərəkləyəcəyik, 5 dəqiqə ərzində fırlayıb stop deyəcəyik. Həmən stop kimin adına düşdüsə də o adamı qalib eləyəcəyik. Əgər o adam xaricdə yaşayırsa da onun kart nömrəsini göndərəcək və onun kart nömrəsinə göndərəcək. Hətta belə də ola bilər. Əgər bu video 5 gün ərzində 2 milyon toplasa, 2 nəfər oyun qalib ola bilər. 3 milyon toplasa, 3 nəfər qalib olar. Deməyin ki, mənim şansım yoxdur. Mən uda bilmirəm, onsuz da kimsə aparacaq. Heç əvvəl deməyin. Hər kəsin bir şansı vardır. Hətta belə bir söz var. Bir oğru oğurluq eləyir. Allah deyir, onun halalı idi. Gözləsəydi, ona çatacı idi. Amma oğurluğa da apardı onu. Ona görə də sizdən nə gedir? Like, abunə olun. Abunə olmaq mütləqdir. Abunə olun və videonu rəy yazın, paylaşın ki, maksimum adam görsün və 5 gün ərzində 5 milyon yox, 10 milyona toplansın və 10 nəfər iştirak edə bilsin. İndi də rus izləyicilərimizə deyirəm, дорогие наши подписчики, это видео будет разыграться, когда это видео достигнет до 1 миллион просмотров. Вы тоже напишите свои комментарии, потому что это видео в течение 5 дней, если наберет 1 миллион просмотров, мы будем выйти в прямой эфир и будем разыграть это видео. Если ваш комментарий там есть, мы закрытым глазом на прямом передаче будем пролистать комментарии 5 минут. В течение 5 минут скажем стоп. При стоп будем нажимать, я не буду видеть, я буду нажать на экран, если на кого имя попадет, он выиграет. Это 100 манат. Несмотря, что вы из России, из какой-то другой страны, из Украины, из Беларуси, вы скажете нам вашу карту, номер счета, мы отправим вам деньги отсюда. Если в течение 5 минут, если в течение 5 дней это видео наберет 2 миллиона, тогда будет разыграть 2 подписчика. Если 3 миллиона просмотров наберет в течение 5 дней, 3. Так что вот 5, 6, 10, если 15 миллионов, тогда 15 человек будет разыграть, тогда 1500 манат будет играть. И будем разделять на 15 человек. Вот так. Так что от вас ничего не идет. Ставьте лайки, подпишитесь, напишите много комментариев, не часто напишите, потому что будет спам, через 5 минут, через 6 минут, вот так напишите комментарий, свои мнения, свои что-то там. Наверное, всем было понятно. Так что, Гюнел, ты начинай. Гюнел, башта. Bunu ortasındakini istəyirəm. Az da olsa, bir qablıq da olsa, mələ də pişirəm. Əyəli dostlar, sizə sual verirsiniz ki, limon turşusunu neyinirsiniz? Biz onu inşallah yaxın günlərdə balıq videomuz gəlir. Orada açıq işlədəcəyik. Balığın yanında çox dadlı olur, çox yaxşı olur. Beş dənə ananasın orta hissəsini. Halqa-halqa doğradıq. 8 sürət qaşığı şəkər əlavə elədim. 1 stəkan su. Qoyruğunu vam ocaqda bişsin.
Ne ki şey olur. Öz məhsulumuz da var. Bəh, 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 bəh. Hello dear friends, you can support us by shopping in the store at the bottom of the video. Bugünlərin bu yeməyi mən çöl sobasında yox, ev sobasında hazırlayıram ki, hamınız hazırlaya biləsiniz. 180 dərəcə sobada 1 litr qabın dibinə su tökdükdə 180 dərəcə sobada 1 saatda, saat yarıma pişəcək inşallah. Aram, bu boş kalıyor. Olmuyor. Kim biliyor ki? Kim biliyor ki? Kim biliyor ki? Bellissimo. İndidən çox səbirsiz girişdi. İndidən çox səbirsizləşirəm. Səbirsizləşirəm. Girişirəm. Səbirsizləşirəm. İndidən çox səbirsiz... Səbirsizləşirəm. Ne oldu? Ne oldu Samir sana?
İndən çox İndən İndi indi Nəsə bu bu qalsın o. Bu sabaha. İndidən çox səbirsizləşirəm ki qəhrəman kim olacaq? Qalib kim olacaq? Dumrukaset. Deyənmədim onu, dumrukaset. Şey demiş, fərak et demiş. Nəydi o, nəydi o? Səbirsizləşirəm. Bəxtə deyən bir demək, səbirsizləşirəm. Biz inkişaf etmişiz nislərdən. Abunə olub like eləməyi unutmayın. Gələn videolara qədər dəyərli izləyicilər. Bitik bir şey değil mi?